Hızımızda kanal maşçamsın, mən Əsrin Əsrli. Bu günləri sizlərlə mühtəşəm bir video ilə bərabər yenə qarşınızdayım dostlar. Bu günləri sizlərə Fortnite-da necə test səviyyə atlaya biləcəyiniz və XP hiləsi göstərəcəm dostlar. Onun üçün də aşağıdan like atmağı, kanalıma da abunə olmağı yaddan çatmayın. Bu videoya 200 like gəlsə, ikinci XP hiləsi videosu gələcək. Bir də dostlar, onu demək istəyirəm ki, i-butonuna bir dənə kanal qoymuşam. Sinif yoldaşım Raulun kanalıdır. Ona da zəhmət olmasa abunə olun. Ona da çalışaq 100 abunə eləyək. Və indi gələk videomuzun konusuna. Videomuzun konusunda deyib başlıqda da gördüyünüz kimi XP kasacaq. Yəni Fortnite-da görev eləyəndə bizə XP verə. Onun daha çoxunu kasmağa çalışacaq. Necə kasacaq? İndi hamısını sizə göstərəcəm. Gəlin keçək videoya. Bu dəqiq ekranımı görsünüz. İlk öncə gördüyünüz kimi burada çiftli yazırdı. Map-i dəyişmək üçün giririk bura. Sonra ada kodu var. Bunu gəlirik. Mənim indi burada da, buradan da görün, yorumlar qısmına da qoymuşam kodu. Bir də ekranda da çıxdığınız da kod. Bunu basırıq belə. Bu kodu yazırıq bura. Enter basandan sonra gözləyirik map açılsın. Baxın, gördüyünüz kimi map-imiz budur. Map-imiz budur. Ona görə geriyə basırıq. Sonra gəlirik buradan creative tapmalıyıq. Bəli dostlar, gördünüz kimi bu kreativa giririk və gözləyirik oyun açılması. Gördünüz kimi indi oyunumuz açılır dostlar. Bəli dostlar, gördüyünüz kimi kreativ açıldı. Yəni kreativa girir. Sonra o siz burada olacaqsınız və buradan belə bu tərəfə çevrilib burada gördüyünüz bu yerə, yəni buna yox, ikinciyə gəlirik. Yəni buna gördüyünüz kimi işarət qoydum, amma buna gəlirik pilləkan yandalarına və bunu kod yerinə gəlirik. Bunu bayaqçı, yəni ekranda da çıxan və bayaqçı kodu yazırıq. Görünür ki, mən kopyalamışdım, onu yazdım. Kabul etdi basırıq. Gözləyirik map açılsın. Buna dəymirik. Baxın, gördünüz ki, burada da V1 yazılıb. Hashtag 1. De, buna baxıb gələ bilərsiniz bura. Çox asandır dostlar. X1 çox asandır. Gözləyirik ki, map açılsın. Siz də bu arada videoya like atıb kanalıma da abunə olmağı yaddan çıxartmayın. Dediyim kimi, i-butonda bir dənə kanal var, ona da abunə olun. Gördüyünüz kimi map-imiz açıldı və map-imizə giririk. Görək. Bəli dostlar, girdi indi gözləyirik ki, oyun açılsın. Baxıb görək oyunu başlatmaq olur. Oyunu başlatmaq olur, hazır oyunu başladıq. İndi oyunumuza keçirik. Yuxarıda da kodu görürsünüz. Gördüyünüz kimi burada gələk. Burada olacaq. Sonra gəlirik bura. De, gördüyünüz kimi bura. Yəni belə bir yer var. Bura gəlirik. Sonra buradan belə qabağa tullanırıq. Düz gəlirik bura. Bura gördüyünüz kimi belə bir yerdir. Bura gələndən sonra bundan heç birinə dəymirik və bu maşın görsünüz bənövşəyi. Sizdə mavi maşın da ola bilər, bənövşəyi də. Bunun üstünə çıxırıq və bunun arxasında bir dənə yer var. Görsünüz. Earn XP. Buna basılı tuturuq. Gördüyünüz kimi yenə bura gəldik. De, başladı dostlar bizə XP verməyə. Görsünüz. E-ni basırıq burada. Belə XP verir. E-ni basırıq burada. XP verir. Yəni, qorxmayın, o dayansa da yenə də XP verəcək. Sonra da belə də bir şey eləyə bilərik. Bunun üstünə çıxırıq. Buradan belə tullanırıq. Bir dəqiqə olmadı. Klaviaturamın səsi çox. Bəli dostlar, bunu deyəsə qaldırıblar. Biri də var idi dostlar. Bunun üstünə çıxırdıq, buradan belə tullanırıq. Ah, de, oldu. Deyəsə dostlar, görsünüz, gəzirsiniz. Ortada bir dənə yeri var, bu deyə bu ortada. Orada deyə, hal-hazırda 2000 XP, mən bunu eləməmişəm heç, ilk dəfə də elə gördüm, elədim bunu. Çox asandır, siz də eləməyi təfsiyə görürəm. Deyə, gəlsiniz bura, deyək ki, burada olmalıdır, haradaydısa. İnşallah qaldırmayıblar onu. Bəli, dostlar, gördünüz? Sonra bunu götürürük və tutub bu insanı görsünüz bunu. Bunu yoxa bunu. Bunu başından vururuq. Görsünüz, yenə həmin yerə qayıtdıq. Gördünüz, həmin yerə qayıtdıq. Sonra burada bir yer olmalıdır. Mən onu eləyə bilmədim. Göyə tullandı. De, gəldik bura. Burada da... Bilmirəm niyə. Buralara heç baxmamışam. Bəli dostlar, bunu da belə gəlirik. Buna da vura bilirik. Earn XP deyə burada da var. Oradan elə bilir. Hal-hazırda gördünüz mü? 10.000 XP. Cəmi 100, 100 yox. Neçə yüz?
Uyuyor. Ben de böyle tutturabilmiyorum. Çok XP. Dayanmadan XP verir. Dayanmadan XP verir dostlar. Dehşetli XP. Siz de yani böyle seviyenizi artırmak istiyorsanız böyle XP glitchleri elemeyi unutmayın. İnanmırsınız da montaj da olabilir ama gösteririm. Bakın. Burada artır dostlar. Görürsünüz. 85'e 1086 olacağım. 2000 XP kaldı. 1970 XP. Oy da dostlar. Çok ben başka map'te de denemiştim. O videonun da istiyorsa bu videoyu size 200 like gösterem. Onda 200 XP kazmıştım. Dostlar bu tarafa koyuram. Ve bu tarafta çıktı. O şekilde de gördüğünüz gibi 200 XP kasmıştım dostlar. Bakın. Bakın seviyem artır. Seviyem artacak şimdi. 20.000 XP oldu ya dostlar. Siz de böyle edin. Bakın. Ve 87. seviye. Gördüğünüz gibi 74.000 XP'm hala var. Siz de böyle XP glitchleri eləyərək çoxlu özünüzə XP kasa bilərsiniz. Ve benim de kanalıma abone olun ki daha çoxlu XP videoları, hileler gelsin. Videomuz bu kadar. Özünüzə yaxşı baxın. Sağ olun, salamat kalın. Gələn videolarda görüşürük.